Bizim cəmiyyətdə İsrail və Fələstinə olan yanlış yanaşmadan. Biz nədənsə iki dənə bizim cəmiyyətdə narrativ var, sosial şəbəkələr. Birinci narrativ. İsraillə qardaşıq, soruşursa niyə? Bəs ikinci Qarabağ müharibəsində onlar bizə kömək elədilər, arxamızda durdular. İkinci narrativ Fələstin müsəlmandır, biz onlarla bir olmalıyıq, biz İsrailə qarşı. İkisi də səhv, ikisi də yanlış, ikisi də qüsurlu yanaşır. Əvvəla, rəhmətli Cəlil Məmməd Quluzadə demişkən, əvvəla İsrail-Azərbaycan, Yahudi-Azərbaycan qardaşlığı və dostluğu ikinci Qarabağ müharibəsində və yaxud da Vətən müharibəsində başlamayıb. Əsrlər əvvəl var. Əsrlər. İsrail bizə tək silah satmıyor. İsrail bizə çox böyük geosiyasi dəstək olur. Dünyanın inkişaf etmiş ölkələrindəki Yahudi icmaları və xüsusilə diaspor təşkilatları hər zaman, hər yer həmişə Azərbaycanın yanında və Azərbaycanın maraqlarından çıxış edirlər. Əgər ABŞ-da, Birləşmiş Ştatlarda Yahudi icması bizə çox yaxın və qardaş olmasaydı, sizə əmin edirəm ki, Ermənipərəst kongresmen və senatorların Azərbaycana təzyiqi 1-100 effektiv olardı. Amma indi heç bir effekt verə bilmir. Çünki orada arxamızda Yahudi diasporu var. ABŞ-ın ən güclü diasporu. Bunu da bilirsiniz. Eyni cümlədən bütün beynəlxalq təşkilatlarda İsrail bizi həmişə yardım edib və kömək edib. Biz də bunu unutmuruq. Üstəlik, Azərbaycan dünyanın yeganə müsəlman ölkəsidir ki, onun milli qəhrəmanları arasında Yahudi var. Albert Evet, Agratulu. benim. Bunu Allah rahmet ve eylesin. o Doğru. Allah hidayetine kavuşmuş bu insan ki onun kahramanlık tekvası çok yüksekti ve himmeti de çok yüksekti Allah katında. O özü deyirdi ki ben ne olsun Yahudiyim, ben Azerbaycanlıyım. Size bir mesela ne diyeyim? İsrail'de yaşayan ve Azerbaycan'dan gelen Yahudilerin hiçbiri denir ki ben Azerbaycan'dan gelmiş Yahudi. Onlar hepsi der ben Azerbaycanlıyım. Bunu da bilesin. Ve Azerbaycan'a verilmiş lora, hansı ki Bakını da, Mingəçevir de, diğer şehirlerde dağıntılardan düşmənimizin attığı balistik raketlerden korudu. O loranı biz satın almamıştık. O lora hava müdafiə sistemini İsrail bize hediye etmişti. Demir gümbəzi de hediye etmişti. Öz yeri. Palestinli Araplara geldi. Ve biz Müslüman ümmetimiz. Biz bir peyğəmbər sallallahu aleyhi ve sellem'e sitayiş ve secde edirik. Bəli, biz bizim için Əhl-i Beyt de əzizdir, bizim için bütün onun sahabeleri de əzizdir, bu öz yerinde. Ve biz mütləq şekilde Fələstinli Ərəblərin halına yanmalıyıq ve dinc insanların, günahsız insanların, evlatların, anaların, kocaların, kadınların ölümüne karşı hak sesimizi ucaltmalıyıq. Bu yol verilmezmiş. Bu olmaz. Amma ve lakin. Ve burada Cəlil Məmməd Quluzadə demişken ve salisen. Ve salisen gelir ikinci məqama. İkinci məqam bəhsimizde ondan ibarətdir ki, torpaqlarımızın 20 faizinin Ermeni işğalında olduğu zaman məscidlərimiz yerlə yeksan edilendi. İslam ümməti olan qadınlarımız, balalarımız, qocalarımız vəhşicəsinə qətlə edilendi. Fələstinin təşkilatlarından heç biri səsimizə səs vermədi. Heç biri bir xüsusi bəyanatla çıxış etmədi. Bu 31 il ərzində bizim yanımızda bütün müsəlman camiyəsindən, cəmaatül müslimin deyirlər və bu müsəlman cəmaatlarından yalnız və yalnız 3 dövlət vardır. Türkiyə, Pakistan və Saudiyyə Ərəbistanı. Pakistan, Türkiyə və Saudiyyə Ərəbistanı hər zaman, hər yerdə, həmişə Azərbaycan mövqelərindən çıxış etdi. Saudiyyə Ərəbistanı və Pakistan Ermənistanı dövlət kimi belə tanımadı. Diplomatik münasibətlər belə qurmadılar. Və bu üç dövlət hər zaman, hər yerdə dedilər ki, yetər Azərbaycan bizə bir çağırış etsin, hətta qoşun göndərməyə hazır. Yəni bu falan. Amma Fələstində Ərəblərdən bir nəfər belə nə sosial şəbəkələrdə, baxın Facebook'a, baxın Twitter'a, görün bir Fələstinli Ərəb Qarabağ barədə paylaşım etdi mi, Xocalı barədə paylaşım etdi mi, Gəncə bombalananda haradaydı Fələstinlilər? Hatta Dərdə, əksinə dərdə. ermənilərə dəstəkləri ilə bağlı fikirlər var, yani yayılır bir Mən indi fikirlər. o məsələyə gələcəm. Yəni biz əgər İslam həmrəyliyindən danışırıqsa, biz əgər qardaşlıqdan danışırıqsa, orada həlak olanlar da qardaş və bacılarımızdır, müsəlmandırlar və mənim ürəyim ağrıyır onları görəndə. Ama
gerçek hakikat deyilen bir şey var. Bakın ne için biz 31 il Palestin için tamamıyla bir yad bir. Bakın biz de Müslüman. Biz de İslam. Bizim de dilimizde ya Hüseyin ya Hesam. Bizim de dilimizde şahadet var. Bizim de dilimizde kelimeyimiz var. Ve biz de mescidlere gir. Ahı bu dağıtılan mescid Azerbaycan mescidi değildi. İslam mescidiydi. Bu mescidleri bir yeri olmur. Mekan mescidi milliyeti olur. Allah'ın evi de her yer. İnşallah. Elhamdülillah gelirdi. Söhbet ondan gitti. Diğer taraf. Ben Filistinli dostlara hemşe soruşurdum ki siz de Ermenilerinle bile bağlısınız. Bir görbegör Arafat Ermeni katolikosu Varadat'tan ve Rıza'dan hemşe ağız ağız öpüşür. Hemşe. Beyrut'ta, Livan'da, Suriye'de, Filistin'de hemşe Ermenilerle Filistinli Araplar arasında müphem kardeşlik bağlar. Filistin Azalık Teşkilatı'nın terörçüleri arasında xeyli Ermeni var. Xeyli. Hatta biyabırçılık ve o hadde çatmış, müsbahçılık o hadde çatmıştı ki birinci Qarabağ müharibəsi zamanı Yasar Ərəfat bir mənalı olarak ermənileri desteklediğini ve Qarabağ'a döyüşçü göndermeye hazır olduğunu demişti. Bax, bela buradaydı. Qarabağ'da yüzlerle, millerle Azerbaycanlıya divan tutan, Kəlbəcərin işğalına rəhbəri yetmiş görbəgör Monte Melkanyan Livan'ın Vadil Beka yani Beka Vadisi'nde Fethin düşergesinde hazırlık geçmişti. On iller bu Ermenilerin Asala terör teşkilatının Ramkavar Azdakan, Hınçak'ın terör besteleri Arap ülkelerinde məhz Filistinlilerle bin hazırlık geçirdiler. Yani onlar çörelerini bölübler, sularını da bölübler, İsrail'e karşı birlikte mübarizə aparıblar. Bu aydın bir şey. Bəzən kadrlar yayılır mesela. Qudüs'ten İsrail ona demeli Yeruşalayim deyirlər. Yahudilerin ermenileri pis münasibetinde. Bu elə belə yaramayıb. Yeruşalayim'de yani Qudüs'te bir ermeni məhəllidir. Ve Varsalamey kilisesinde İsa Məsih'in zuhuru günü ermeniler onu üç yere bölünüb kilise. Bu tərəfdə yani, katolikleri, bu tərəfdə pravoslavlar, bu tərəfdə ermeni qırqaryanlar. Yəqin o kadrlar görürsün, keçdilər bir-birinə girib, döyürlər bir-birinə. Bu, hər il təkrar. Və erməni kilisəsi həmişə, hər zaman Fələstin təşkilatlarını dəstəkləyir. Bir dəfə olsun belə, nə Türkiyə, nə Azərbaycanla bağlı bəyanat verilmirlər. Və bunu da demək lazım. Lakin, yenə dedik, istənilən halda Fələstin dövləti yaranır. BNT-nin Təhlükəsiz Şurasının müvafiq qətnamələri var. Hüquq bunu deyir, ədalət bunu deyir, haqq bunu deyir, tarix bunu. Amma eyni zamanda buna görə də Yahudiləri öldürmək, Yahudi düşməndir, mən antisemitizmi qətiyyəm qalmıyorum. Və İsrail'in məhvə çağırmaq və s. bu məsələdir problem. Tamamilə. İslamofob necə bir dəladırsa, insanlara yalnız namaz qıldığına görə, hicab bağladığına görə, İnsanlara pis baxmaq necə yaratmaz bir şeydirsə, mən bunu qəti elə iddia edirəm. Əgər bir insan namaz qılırsa, bir xanım başına hicab bağlayırsa, ona ikinci dərəcəli insan müamiləsi etmək yol verilməzdir və bu həm Allah qatında, həm insani qanunlar baxımından yol verilmiş hüquq pozulsun. Amma bununla bax, bir insan Yahudi olduğuna görə təqib olunursa, bir Yahudi olduğuna göre suçlanırsa, ıslanırsa bu yol verilmez. İslamofobiya kimi, antisemitizm de dəhşətli bir bəla. Ona göre biz Filistin, İsrail meselelerinden danışırıqsa, haqq ədaləti yan. İsrail terror hücumuna məruz qalır. Bu fakt, bunu danmaq mümkün değil. İsrail qazanı bombalıyor. İsrail dəli deyil. İsrail qan içən deyil. İsrail manyak deyil. İsrail vətəndaşları yatdıqları yerdə öldürülüblər. Terror hücumuna məruz. Ailələr var ki, ümumiyyətlə yer üzülməz. Bir ailədə bir nəfər sağ qalmır. Diri-diri yandırılıblar. Başları kəsilib insanların. Bir vaxt hərbə məqam. İsrail ordusuna qarşı bu hərbə. Bunu mən başa düşərəm. Amma dinc insanların, qocaları, uşaqları öldürmək nə zamandan siyasi mübarizə vasitəsi, metodologiyası olur.